Hər kəsə salam, YouTube kanalıma və növbəti vloguma xoş gəlmişsiniz qızlar. Sizə keçən vlogda da demişdim ki, inşallah ki, növbətim öz evimdən olacaq. Artıq qayıtmışam, gəlmişəm, bacım gildə gəliblər. Mən də artıq öz evimə gəldim qızlar. Gələn kimi də təmizlik işlərimi gördüm. Düzdür, onsuz da yəni ev təmizliydi. Sadəcə olaraq üzdən təmizliyimi elədim. Pal-paltarımı aparmışdım, bilirsiniz, onları gətirdim, yerləşdirdim, hamısını yerbəyir elədim. Biraz da belə deyim, vəri çəkilişini elədim, deyim ki, nələr elədim. Təmizliyi çəkmədim qızlar. Niyə çəkmədim? Çünki dedim, ard-arda təmizlik vlogları olacaq. Anam gildən paylaşmışdım, sonra bacım gildən. Ona görə etdiyim təmizliyi çəkmədim, paltarları yumuşdum. Bu arada paltar yuyan maşınımız da düzəlibdir, yoldaşım düzəltdirib. Bu da bir partiya yuduğum paltarları da ütüləyəcəm inşallah. Belə ümumi yuxarıları elədim. Bizim yorğan döşəyimiz filan, belə şeylərimiz çoxdur. Qız qaynanamla baldızım yorğan döşəklərini töhmüşdülər, yastıqları filan. Bu yük də bizdə olur 3-cü mərtəbədə. Ona görə bu səfər 3-cü mərtəbənin də təmizliyini elədim. İstərsiniz toz olmuşdu, oralarda yığışdırmışdım. Daha sonra qızlar, bizim evimizdə vurtut bircə dənə xalça var. O da bu gördüyünüz xalçadır. Mən ümumiyyətlə xalça sevmirəm, qəti sevmirəm. Xalça mənim üçün çirk mənbəyidir, nə yalan deyim. İnşallah ki, övladlarım böyüyəndən sonra ümumiyyətlə evimdə xalçadan istifadə etməyəcəm. Sadəcə olaraq indi qış vaxtı, uşaqdılar, məsəl üçün yerdə oynayırlar, eləyirlər, ona görə məcbur salıram. Bəzilərinə görə deyirlər xalça evin yaraşığıdır, amma mən qəti şəkildə, yəni evdə sevmədiyim bir şey varsa, o da xalçadır. Amma hələ ki, bunu istifadə eləyirəm. Yəni, mən cəhizimdə də xalça gətirməmişəm. Bu, qaynanamın xalçasıdır. Yəni, uşaqlar üçün salmışıq, istifadə eləyirik. Bu qış bizim televizorumuz normal işləmədi qızlar. Ona görə bu qış xalçamız elə də çox kirlənməmişdi. Düzdür, mən çalışıram ümumiyyətlə kirləndikcə arada özüm, yəni silirəm, təmizləyirəm xalça yuma vasitələri ilə. Yəni ki, demək olar ki, daimi təmiz saxlamağa çalışırıq. Yəni, yayda da elə də çox kiri ləkəsi olmur ki, deyək ki, çox güc tələb eləyir, yəni yumağa filan. Yəni, elə də kiri ləkəsi yox idi, yüngül vari paraşokladım və yaxşı-yaxşı sürtdüm. Hava da günəşli idi, düzdür, əslində meh var idi, külək var idi. Bu il ümumiyyətlə avqust ayı çox sərin keçir. Bilmirəm, fikir vermişsiniz yoxsa yox. Nəysə ki, xalçanı yudum qızlar. Yub qutarana qədər də çox yorulmuşdum. Bir hissiyə yığdım ki, suyu süzülsün. Daha sonra qızlar, sizə hədiyələrimizi göstərim. Bacım bunları İstanbuldan uşaqlar üçün alıb. O gördüyünüz Mehrin üçün pijama dəstiydi. Bu isə elə bir təkli, yəni tək formada olan belə sweatshirtdür. Sağ olsun, uşaqları düşünübdür, elə əsas uşaqları alıbdır. Bir də belə mənə balaca kosmetiçka deyim, balaca bir kaşlok deyim, nə deyim, belə bir şey idi. Sonra belə beşli dəsti, o dəst formada olan corab idi mənim üçün alıb onu da. Bu sweatshirt isə Uğura alıbdı. Biraz ölçülərində fərq var. Yəni, mənim uşaqlarım ümumiyyətlə yəni yaşlarının ölçüsünü giymirlər. Biraz o tərəf, bu tərəfləri var. Yəqin ki, düşünürəm ki, payıza yox, yəni qışa artıq normal olacaq bu paltarlar. Bu da Mehrinin növbəti dəstidir, Barbili dəsti. Axırı ki, Barbili bir dəst oldu. Bunu da Uğura alıb qızlar. Belə bir gödəkçədir. Qolsuz gödəkçə. Mən ümumiyyətlə bu qolsuz gödəkçələri o qədər sevirəm. Uğura da çox yaraşır. İnşallah bunu yazda geyindirəcəm. Yaza tam belə əyninə olacaq. Gələk mənim hədiyələrimə. Mən qızlar sözün açığı
ölçü tələb eləyəcək, yəni paltar falan belə bir şeylər istəməmişdim. Onsuz da ümumiyyətlə heç nə istəməmişdim. Sağ olsun, özü alıb gətiribdi. Bir dənə belə sabunuydu, çox gözəl də iyisi var, belə qəşəng qabı var. Osmanlı naxışları ilə gördünüz. Sonra belə özündən zərli olan bir ədəd belə bədən spreyidir. Yəni demişdim ki, paltar falan belə şeylər alma, bacı da belə yəni daimi istifadə edə biləcəyimiz kosmetik şeylər alıbdı. Bunlar Mehrinindir qızlar. Birincisi koloniya idi. Daha sonra göstərdiyim isə saç çıxarmaq üçün sprey. Sonra belə bir əl kremi. O əl kremindən əmim qızı da alıb mənə göndərmişdi. Çox gözəldi. Daimi işlədirəm demək olar ki. Daha sonra bunu aça bilmədim. Bu saç parfümüdür. Hələ ki işlətməmişim, istifadə eləməmişəm. Çoxdan idi istəyirdim, bacım alıb gətiribdi. Bu ikisi isə qızlar gil maskasıdır. Biri, səhv eləmirəmsə, peeling effekti verir. Biri də aydınlıq verir, belə, yəni üzə parlaqlıq verir. Belə gil maskaları idi. Bunu çox tərifləyirlər o maskaları. Bu da gil maskasıdır qızlar. Bir neçə cürəsini almışdı bacım, avokadolu filan. Mən də belə sitrus meyvəlisini seçdim, götürdüm. Bunları elə yəni tökdü, özünə də almışdı, mənə də almışdı. Mən də bunları seçdim özüm üçün. Yəni bilirsiniz ki, mən maska filan belə şeylər istifadə edirəm. Daha sonra belə koloniyalardır çantaya atmaq üçün. Bilirsiniz ki, bu da pandemiyadan qalan alışqanlıqdır. Böyük ehtimal ki, hər birimizin çantasında olur. Daha sonra belə Zara kolleksiyasından Orchid ətiridir belə. Çox belə yüngül ətirlərdir qızlar. Bu da Be Beauty markasının ətirləridir. Bunlar hamısı demək olar ki, yay ətirləridir. Amma mən nə yalan deyim qızlar, yay qış ətirləri deyə ayırt etmirəm. Yəni, xoşuma gəlirsə, yayın qışın fərqi yoxdur, istifadə edirəm. Belə, bu da mənim xırdapara hədiyələrim. Bu da növbəti ətirdir. Sadəcə olaraq çox alıb. Yəni, mən dedim, ehtiyac yoxdur bu qədər şeyə. Amma sağ olsun, yəni, ürəyindən gəlib alıb. Duxların İləri də çox gözəldir və qalıcılıqları da normal yaxşıdır. Təbii ki, bunların hamısını bu dəqiqə işlətməyəcəm. Yəni, hələ ki, maskalarım da var, bədən spreyim də var. Yəni, tədricən istifadə edəcəm. Bir də belə bir Osmanlı naxışları ilə bəzədilmiş balaca bir sunumluq padnosu alıb bacı. Bu da hədiyələrimizin ümumi belə görünüşüdür. Uşaqlar üçün bu paltarlar həqiqətən... Yəni, mənim üçün göydən düşmə oldu da, istə-istəməz bilirsiniz ki, uşaqdır. Yəni, hər ay böyüyürlər də uşaqlar, bilmirəm, yəqin ki, sizinkilər də elədir, təki böyüsünlər. Düzdür, nə qədər böyüsələr də dediyim kimi, uşaqlar biraz bizdə ölçülərində fərq var, tam yaşının ölçüləri deyil, biraz balaca geyinirlər. Nəysə, o bizim İstanbul hədiyələrimizdir, bu isə qızlar mənim öz alışverişimdir. Gördüyünüz kimi, belə sport stildə kofta, bir dənə də belə bir altına şort almışam. İnşallah ki, idmana başlayacağım. Evdə olduğum vaxtı dəyərləndirmək istəyirəm. İstəyirəm idmana gedim. Fitnesslə yəni məşğul olacağım. Gedib onun üçün alış-veriş eləmişəm. Bu da belə qaçış üçün ayaqqabılardır. Yüngül, yəni sport ayaqqabıdır da. Yüngül ayaqqabı axtarırdım. İstədiyim kimi də tapdım. Bunlar da Qarayevdən alış-veriş eləmişdim. Sonra belə balaca yarımka corablar aldım. Bunlar da mənim idman alış-verişimdir. Bir dənə idman çantası qalıbdır. İdman çantası almalıyam və çantamı yığmalıyam. İnşallah növbəti həftədən başlayacağım idmana. Bir də ki, bu da anamın bacım, daha doğrusu anamın qızıma hədiyəsidir, Mehrinə hədiyəsidir. Belə bir çimərlik geyimi alıb onun üçün. Mehrinin çimərlik geyimi artıq balacalaşmışdı. Özü də bu tərz bir şeylər istəyirdi. Anam da onun üçün hədiyə aldı. Daha sonra bunları da yerləşdirdim qızlar. Evləri rahatladım. Daha sonra dedim çəklişlərini eləyim və yerinə yığım. Artıq uşaqların paltarları bura sığışmır, amma...
yoldaşım mənə bir sürpriz eləyib, mən burada olmayanda usta gətirib ölçülərini ölçdürüb uşaqların otağına mebel yığdırır. İnşallah gələcək vloqlarda onları da çəkib sizinlə paylaşacağam. Yəni inşallah ki uşaqların əşyaları bizim otaqdan çıxır. Yəni həqiqətən artıq yerim çox dardır. Bu dolablarda da yəni uşaqlara aid şeylər var deyə sığışmırıq. Nə mənim, nə yoldaşımın paltarlarımız demək olar ki, sığışmır. Daha sonra bu kosmetik vasitələri də yığdım bura. Deməli, bu belə dolabın bu gözü mənim depoladığım kosmetik vasitələrimlə doludur. Yəni, bunları açmamışam hələ ki. Açıb yavaş-yavaş tədricən işlədəcəm inşallah. Daha sonra çıxdıq həyətə, xalçanı atdıq məhəccərin üstünə qızlar. Elə hava yəni yaxşı idi, demək olar ki, təmiz suyu tökülmüşdü. Elə atdıq məhəccərin üstünə. Axşam isə qızlar ad gününə getmişdik. Yoldaşımın dayısı nəvəsi var, Ələddin. Onun 8 yaşı tamam olurdu bu arada. Buradan bir daha Ələddin balanı təbrik eləyirəm. Onlar bu illərim bizim yanımızda ev tikiblər, ora köçüblər. Yəni, həmişəlik köçməyiblər, bağ evi kimi istifadə eləyirlər. Elə piyada uşaqları da götürdüm, getdim. Yəni, hamımız bir yerdə getmişdik. Yedik, içdik, daha sonra tortunu belə şamını üfürdü, daha sonra tortunu kəsdik, yaxşıca nuş elədik. Yemək hissəsini çəkmədim qızlar, biraz evdə də iş güc görmüşdüm, çox yorğun idim. Həm də ki, getdim qohum əqrəbəni gördüm, baş qarışdı söhbətə filan, həqiqətən yadımdan çıxdı. İnşallah evlərindən yaxşı bir çəkiliş eləyib sizinlə paylaşacağım. Hələ ki, həyətdə iş gördürürlər, görürsünüz arxada. Besitka filan düzəldilir, həyət tam düzəlməyib, amma inşallah o evdən də çəkiliş eləyib sizinlə paylaşacağım. Buradan bir daha Ələddini təbrik eləyirəm, böyük oğlan olsun, ailəsinin, atasının, anasının fəxri olsun.